Salam, tarix müəllimi İsmailova Ülviyə. Əziz şagirdlər, 18-ci əsrdə Azərbaycanda yaranmış xanlıqlardan bəziləri Azərbaycan torpaqlarını birləşdirməyə çalışırdı. Belə xanlıqlardan biri Quba xanlığı idi. Bəs gəlin görək, Qubalı Fətəli xan Azərbaycan torpaqlarını birləşdirmək siyasəti nə ilə nəticələndi? Nadir Şahın imperiyası süqut etdikdən sonra Quba xanlığı müstəqil oldu. Xanlığın əsasını Hüseyin Əli xan qoymuşdu. Quba xanlığı çox əlverişli coğrafi və strateji mövqeyə malik idi. Dağlıq ərazilərdə yerləşməsi və müdafiə qalalarının çoxluğu xanlığın iqtisadi inkişafına müsbət təsir göstərirdi. Bütün bu amillər Quba xanlığının qısa müddətdə güclənməsinə şərait yaradırdı. Düşmən hücumlarından və feodal müharibələrindən narazı olan qonşu dövlətlərin əhalisi Quba xanlığına üst tuturdu. Bu isə Quba xanlığının iqtisadi və hərbi gücünü daha da artırırdı. Hərbi gücü və iqtisadi inkişafı Quba xanlığının fəal xarici siyasəti yürütməsinə şərait yaradırdı. Bu siyasətin məqsədi Azərbaycan torpaqlarını xanlığın hakimiyyəti altında birləşdirmək idi. İlk olaraq iqtisadi və strateji əhəmiyyət daşıyan Salyan ərazisi Quba xanlığına birləşdirildi. 1757-ci ildə baş verən bu hadisə gələcəkdə Bakı və Şamaxı xanlıqlarının Quba xanlığına birləşdirilməsinə şərait yaratdı. Hüseyin Əli xandan sonra hakimiyyətə Qubalı Fətəli xan gəldi. Qubalı Fətəli xan 1758-89-cu illərdə hakimiyyətdə olmuşdur. Qubalı Fətəli xan dövrün görkəmli dövlət xadimlərindən biri idi. Həmçinin o, igid, mərd xanlardan biri hesab olunurdu. Birləşdirmə siyasətini uğurla davam etdirən Fətəli xan ilk olaraq böyük strateji əhəmiyyəti olan Dərbənd xanlığına tabi etməyə qərar aldı. Ərazisi kiçik və əhalisi az olan Dərbənd xanlığı hərbi cəhətdən o qədər də güclü deyildi. Həmçinin yerli əhalinin onlardan çoxlu vergi alan Dərbənd xanından narazı olması və Fətəli xandan kömək istəməsi bu işi daha da asanlaşdırırdı. Fətəli xan görkəmli dövlət xadimi olmaqla yanaşı, həmçinin mahir diplomat idi. O, rus, fars və türk dillərini yaxşı bilirdi. Rus generalı Aleksandr Suvorov Fətəli xanı olduqca ağıllı, mərd, yorulmaz, təşəbbüskar və güclü şəxs kimi xarakterizə edirdi. Rus tarixçisi Butkov yazırdı, Fətəli xan geniş ağıl sahibi idi. Siyasəti bilirdi, cəsur, təşəbbüskar və yorğunluq bilməyən adam idi. Azərbaycan torpaqlarını vahid dövlətin tərkibində birləşdirmək onun siyasətinin əsas istiqamətini təşkil edirdi. Rus alimi Gmelin yazırdı, Fətəli xan heç bir məzhəb ayrı seçkiliyinə yol vermirdi. Beləliklə, 1759-cu ildə Fətəli xan Dərbənd xanlığını Quba xanlığına birləşdirdi. Bu hadisə Quba xanlığının mövqeyini daha da gücləndirdi. Mixail Çulkov yazırdı, Dərbənd xanı öz təbələrinə zülm edir, onlardan zorla həddindən artıq vergi tələb edir, narazı olanları cəzalandırırdı. Xanın bu ədalətsizliyi xalqın narazılığını artırırdı. Əhali bu zülümdən azad olmaq üçün Qubalı Fətəli xana müraciət edərək ondan kömək istəmişdi. Bundan sonra Fətəli xan Bakı xanlığını birləşdirməyə cəhd göstərdi. İqtisadi cəhətdən zəngin olan Bakı ölkənin xarici ticarət mərkəzlərindən biri idi. Şəhər Xəzər dənizinin başlıca limanı idi. İqtisadi əhəmiyyətinə baxmayaraq Bakı xanlığı hərbi cəhətdən zəif idi. Bu da qonşu xanlıqların hücumlarına şərait yaradırdı. Ona görə də Bakı xanlığının əhalisi Quba xanlığına birləşməklə şəhərin daha yaxşı müdafiə olunmasına ümid edirdi. Həmçinin əhalisi Fətəli xanın sənətkarlıq və ticarətin inkişafını himayə etməsini bilirdi. Buna görə Bakının Quba xanlığına birləşdirilməsinə tərəfdar idi. Fətəli xan Bakını Quba xanlığına birləşdirmək üçün nigah diplomatiyasından istifadə etdi. Bakı xanı ilə Quba xanı arasında qohumluq münasibətləri quruldu. Nəticədə 1767-ci ildə Bakı Quba xanlığına birləşdirildi. Artıq rəsmi sənədlərdə Fətəli xan Qubanın, Dərbəndin, Bakının və Salyanın hakimi adlanırdı. Bakı Quba xanlığının iqtisadi inkişafında mühüm rol oynadı. Çünki Bakı dəniz ticarətindən, neft və duz hasilatından böyük gəlir götürürdü. Beləliklə, Salyan, Dərbənd və Bakı xanlıqlarının Quba xanlığının tərkibində birləşdirilməsi ilə Şimal-Şərqi Azərbaycan torpaqlarının birləşdirilməsinin birinci mərhələsi başa çatdı. Diqqətinizə görə təşəkkür edirəm.